Salam aleyküm dostlar, nə keyfiniz yapanız, əvvəl halımız yaxşı var. Bu üçün dostlar. Demək dostlar, quşlarımı uçuracağam bugün. Saat neçə bir saata baxın. Saat 19:06-dır, yəni 8-ə işləyib 6 dəqiqə. Demək dostlar, uçurmam sizə baxacağam. Çormamı qoydum ora. Qoy tutum bunları. 5 dəqiqə dostlar tutum. Dostlar tuttum, prosta uçmadılar. Allah kahretsin gözümü. Niye tutmadılar bunlar? Hə? Niye tutmadılar bunlar? Süpürgəmi götürdüm əlimə. Qovalayacağım, damın içindən qovalayıb tutarım belə. Və onu tutarlar atlayacağım. Gözü 5 dəqiqə. Hadi bakalım. Getir. Sözü. Uçan zibildörler. Uçmadılar. Niye gedə tuttum uçurdum. Hop. Ben vermemişim bunlara. Dedim az azdan uçurdum, cüm uçacaqlar. Uçmurlar. Şşt. Dostlar, yenə də deyirəm, quşlar satılır. Yenə də vazgeçməmişim satılışından. Quşların hamısı 35 manat. Ünvan salyan kim istəsə yorumlara yazsın ki, istəyirəm. Hamısı bir yerdə 30 manat özünüz dostlar, görüm suda bezəm. Ya qalxma Allah. Baş şeydir, nəsə. Dən verin bunlara qoy. Görüm dən gətirim 5 dəqiqə gözüyün. Yoxsa belə bir otdan var, görüm verin bəlkə. Doyandan sonra uçarlar, bilmirəm. Şşt. Belə dostlar. Uçmadılar. Balında vəziyyətlər belədir. Altdakının vəziyyəti belədir. Dostlar o tutduğum quş var idi dostlar. O verdim dayım oğlucura. O da quş saxlayır da. Verdim ki, saxlamaq istəyirsən saxla. Diyor sağ ol, sağ ol. Mən dərmanını bilirəm, amma demədi adını. Sağaldaram. Amma xəbər çıxmıyor. Ölüb ölməyib bilmirəm. Amma daim oğlu gildələrə görüm sağalsa gedəcəm olsa bir iki gün olaram. Gedib baxım görüm sağalıbsa çəkəcəm, yoxsa sağalmayıbsa çəkməyəcəm. Bala quşlar da belə 1-2 manatdan olsa. Belə qiymət qoymaq istəmirəm. Hamısı bir yerdə optovoy şəkildə 35 manat dostlar. Yəni 11 dəqiqə quş, 11 də yox, 10 dəqiqə quş dostlar. Yerlə qurtarırlar ki. Gəlin indi uçun. Uçurum görsən bunları. Su üçün gəl. Su üçün. Hamısı bir yerdə 35 manat, 10 dəqiqə quşdur. 3 dəqiqə bala, bir dənə böyük bala. 1, 2, 3, 4, 5, 6. 6 dənə də böyük quş. 1, 2. 2 dənə də dişi quş, 1, 2, 3, 4, 4 dənə də erkək quş dostlar. Hələ bilmirəm balalar nədir, o başı balalı bilmirəm, erkəkdir. Ben uçura biləcəm 5 dəqiqə gözün dostlar. Nasıl denedim uçmadılar. Hələ atan kimi düşürlər yerə. Neyse bugün uçmayacaqlar. Dostlar, quşlar kim istəsə yazsınlar da yoruma. Amma ciddi alıcı olsunlar da yəni. Hani belə ciddi alıcı olsun. Bəsdir. 35 manata. Hamısı bir yerdə. 10 də quşdur. 3 də bala, bir də böyük bala, 6 də böyük bala. O deyəsən 3 eləyir. 3 eləyir bala. Hər nəsə olsa bu qədər bölümümüzün sonu. Sağ ol, salamat qalın. Özü yaxşı baxın. Gəlin bölümə qorşana qədər. Video gec də gəlir çünki nə bilim, axır yoxdur video çəkmək. Nəysə. Yenə də deyirəm, ünvan Salyan 9 mərtəbə yanından çatdırma var. Çatdırma pulsuz şəkildədir. Bir dənə lazımdır ki, quşları götürüb 35 manata verib çıxıb getməlisiniz. Belə. 10 də quşdur, sağlam quşlardır, yem yeyirlər. İndi siz arıq saxlasınız, bəlkə çox uçar, bilmirəm, bəlkə yaxşı uçar, bilmirəm. Amma mən deyirəm uçmurlar da. Görüm də indi. Uçura bilsəm sabaha ya da məktəbimlə buraxıldıq dostlar. Ki, bundan sonra videolar gələ bilər, bilmirəm. Yəni, baxaq bir Allahın köməyi ilə. Nəsə olsun, sağ olun, salamat qalın. Özü yaxşı baxın ki, abunə olun. Video bəyənin, kanalıma abunə olun. Unutmayın, sağ olun, salamat qalın. Sonunda 200 abunəyə ulaşdıq. Hətta 208 abunəyik. Çox sağ olun abunə olduğunuza görə. Yazmışam ora hədəflərimdə nə eləyəcəm. İndi hədəflərimdən şey etdim də. Hədəflərimi yerinə yetirəcəm. Nəsə olsun, sağ olun, salamat qalın. Quşlar da belə. Görüş. Sağ olun, salamat qalın.